Salam əziz izləyicilər, biz müəssərliliklə bağlı mövzunu davam etdiririk və bugünkü mövzu panduslar olacaq. Gördüyünüz kimi bu panduslar Bakı Nəqliyyat Agentliyi tərəfindən inşa edilmişdir. Gördüyünüz kimi burada da var bu panduslar, hər yerdə var. Və çoxlu suallar yaranır ki, bu panduslar sürüşkəndir. Nə qaladır? Yox, özüm çəkəcəm. Ona görə ki, mən işəmi tökülüb, partlayıram, bozək işə çatdırıb. Onu göt çatdıra bilirəm. Tamam mı?